Salam. Bu pikapı mən təcili satıram. Yaxın qardaş var, onun maşındır inşallah. Kim istəsə, mənim TikTok səhifəmdə nömrəm var. Hay Ağdamlı, pikapdır. Maçkevişdir. Kim deyir? Ay, bağışlayınız bu sayı qadın alalım. İl nədir bunun? Mən də pikap deyirəm. Desən maçkevişdir. İl nədir bunun maçkevişdir? İli köhnədir qardaş. Yəni neçəd də? Son nədir bunun? Yaxşı, qiymətdir. Sonu 1500. Xodlanır mı sən məsələn? Pol alırıq. Hə, heç nə. Qardaş, kim istəsə mənə əlaqə saxlasın. Xodlaya bilərsiniz. Yox, yox.